Bu maska möcüzələr yaradacaq. Səhər-səhər yenə getmişəm Bravoya. Görün, görün. Bu maska üçün mən nələr eləmişəm. Yuxulu-yuxulu. Bu meymuna oxşayan vəziyyətimlə getmişəm Bravoya. Deməli, taxta qaşıq yenə almamışam. Ona görə məcburam belə eləyim. Deməli, üzümüzün qırışları və olacaq qırışlar. Ümumiyyətlə qırış deyəndə indiki zamanı düşünməyin. Keçmiş zamanı, gələcək zamanı da düşünün. Keçmiş yox, əslində gələcək zamanı. Gələcək zamanı da düşünün. 27 yaşınız var, 30 yaşınız var, qırışınız yoxdurmu? Elə bilirsiniz, olmayacaq heç? Yox. Olacaq. Çox təəssüf. Bu maska nə edir? Bu maska gələcək qırışlarınızı da önləmləyir. İndiki qırışlarınızı da açır. Bu boyda qaymaq götürürsünüz mənim əzizlərim. Qoyursunuz boşqaba.